Hər birinizə xoş bir səfər, xoş səyahət arzu edirik və yeni ili, təzə ili Dünya Azərbaycanlılarının eləcə də həmrəyli gününü arzu etdiyiniz kimi qeyd etməyi istəyirik. Düşünürük ki, əslində, əgər səfər planlaşdırıblarsa, xaricə planlaşdıranlar artıq çoxdan biletlərini alıblar. Amma daha çox daxilə, Azərbaycan daxilində regionlara, regionlardakı xüsusi istirahət mərkəzlərinə səyahət etmək istəyən insanlar üçün və elə həmçinin bundan sonra qərarını dəyişib xaricə getmək istəyən insanlar üçün də yeni ildə haralara səyahət eləmək olar, haralarda yeni il yaxşı keçmək olar adlı maraqlı bir sujet hazırlamışıq. Gəlin, baxaq, görək, yeni ildə ən yaxşı harda dincəlmək olar. Gündəm. Yeni ilin yaxınlaşması ilə dünyanın hər yerində, həmçinin ölkəmizdə bayram havası açıq-aydın hiss olunur. Xüsusən də bir çox insan biraz da olsa gündəlik həyatın gətirdiyi qayğılardan uzaqlaşmaq və eyni zamanda dincəlmək məqsədi ilə bayram tətilini fərqli yerlərdə keçirmək istəyirlər. Belə olan halda həm ölkə daxili, həm də ölkə xarici turizmdə canlanma baş verir. Ölkə və şəhər seçimində zövqlər müxtəlif olsa da, turizmin dəyişməyən qaydalarının olduğunu nəzərə alaraq bayram günlərində daxili və xarici turizmdəki vəziyyətlə bağlı həm səyahət bloqeri Azər İsmayıl həm də Dövlət Turizm Agentliyinin sədrinin müşaviri Kənan Quluzadə öz fikirlərini bölüşürlər. Populyar turizm istiqamətlərində, otellərdə 90%-dan çox deməli bronlaşdırma var və otellərdə faktiki olaraq yer yoxdur. Yaxın regionlarda isə demək olar ki, 5 ulduz və 4 ulduz otellərdə yer qalmayıb hazır. Pandemiya şəraiti hökm sürdüyü üçün ölkəmizdə daxil olmaqla bir çox ölkələrdə həm vətəndaşların, həm də turistlərin sağlamlığını qorumaq üçün bir sıra qaydalar hələ də tətbiq edilir. Ölkə daxilində və xaricində hazırda vəziyyət belədir. Gəlməklə bağlı məhdudiyyətlər var. Birincisi, quru sərhədlərimiz bağlıdır. Ancaq hava yolu vasitəsi ilə gələ bilirlər və müəyyən şərtlərə riayət edərək, yəni ki, PCR testi, vaksinasiyadır və s. Pandemiyadan qabaq vəziyyət belə idi ki, Azərbaycan vətəndaşlarının böyük bir əksəriyyəti Gürcüstana, qonşu Gürcüstana gedirdi və quru yolla gedirdi. Hazırda Gürcüstanla quru yol bağlı olduğuna görə vətəndaşlar qaydırlar daxili turizmə. Bundan əlavə Kənan Quluzadə bayram zamanı ölkəmizə səfər edəcək turist sayında artım olacağı üçün bölgələrdəki otellərə və əyləncə mərkəzlərinə pandemiya şərtlərinə uyğun müvafiq tapşırıqlar verildiyini qeyd etdi. Azər İsmayıl isə ölkə xaricindəki qaydalardan, ələxüsus pandemiya dönəmində daha da çətinləşdirilən viza və sığorta məsələlərindən söhbət açdı. Bəzi ölkələr var ki, onlar mütləq şəkildə sığorta tələb edirlər. Tam Ukraynanı misal gətirə bilərəm. Pandemiyadan qabaq Ukrayna səfərlərində heç vaxt sığorta tələb olunmurdu. Amma hal-hazırda Ukrayna dövləti ora gələn turistlərdən mütləq şəkildə sığorta tələb edir. Azər İsmayıl onu da qeyd etdi ki, Avropa ölkələrində bu mövzuda vəziyyət bir qədər mürəkkəbdir və vətəndaşlarımız viza ilə bağlı çətinliklərlə üzləşə bilərlər. Ancaq Kənan Quluzadə isə hazırda 60-dan çox ölkə vətəndaşının Azərbaycana sərbəst şəkildə gələ biləcəyini bildirir. Tətillə bağlı ən vacib məsələlərdən biri bunun üçün çəkilən xərcdir. Əlbəttə ki, hər kəs istirahətini büdcəsinə uyğun qiymətlərlə keçirmək istəyir. Ancaq bəzən xərclər gözlənilənindən daha çox çıxdığına görə insanlar ya tətilə çıxmaq fikrindən daşınırlar, ya da özlərinə uyğun münasib yer axtarışına çıxırlar. Belə olan halda hər iki müsahibimiz qiymətlər haqqında da məlumat verdilər. Yaxın regionda Quba, Qusar, Qəbələ, İsmayılı regionunda 5 ulduz və 4 ulduz otellərdə qiymətlər yuxarıdır. Çünki bunlar, bu otellər xüsusi bayram proqramı hazırlayırlar. 2-3 günlük turlar təklif edirlər, yəni paketlər təklif edirlər. Burada qiymətlər təxmini 650 manatdan ta 1500-2000 manata qədər dəyişir otaq növünə və xidmət sayına görə. Milad günlərində, yeni il bayramı günlərində və s. dünyada otellərin qiymətləri artır və əlbəttə ki, bayram bitəndən sonra qiymətlərin aşağıya enmə tendensiyasını biz müşahidə edəcəyik. Kənan Quluzadə onu da əlavə etdi ki, Azərbaycanda qiymətlər otellər tərəfindən müəyyənləşdirilir və xərclər müxtəlif aralıqlarda dəyişir. Azər İsmayıl isə müşahidələrini bölüşərək istirahətə yollana biləcəyimiz münasib yerlərin adlarını çəkdi. Azərbaycan vətəndaşları Türkiyədə olan qış turizm mərkəzlərini də məncə kəşf eləməlidirlər. Çünki Bakıdan Naxçıvana təyyarə ilə və Naxçıvandan da Ərzuruma gedə bilərlər. Orada çox möhtəşəm bir qış turizm mərkəzi var. Şəki zonasında, Qax zonasında qiymət daha əlçatandır. Və bu yerlərdə hazır hələ də bir gecəsi 70-100 manat arası yerlər tapmaq mümkündür səhər yeməyi daxil. Yeni ildə harda istirahət etməyimizdən asılı olmayaraq, əsas odur ki, bayramı xoş ovqatla və yüksək əhval-ruhiyyə ilə qeyd edə bilək.